Əsə salam, kanalımıza xoş gəlmisiniz. Bu gün sizə gənəgərcək yağının faydalarından bəhs edəcəm. Gənəgərcək yağı gənəgərcək bitkisindən əldə olunan yağdır. Əsasən təbabətdə, kosmetologiyada və səməylədə istifadə olunur. Gənəgərcək yağının saçlara əvəzolunmaz xeyri vardır. Saç köklərini çox yaxşı qidalandırır, nəticədə zədələnmiş saçları hamarlaşdırır, saçların görkəmlə, sağlamlıq, parlaqlıq bəxş edir. Gənəgərcək yağı eyni zamanda Bu baş tərsinə də effektiv təsir göstərir. Epitellərə hoparaq hüceyrələrdə olan mübadilə proseslərini yaxşılaşdırır, bakteriyaları məhv edir, iltihabı aradan qaldırır, dərinin elastikliyini artırır və qan dövranını gözəldir. Yenəcə yəni, həmçinin müxtəlif tarix xəstəliklərində istifadə olunur riyat, nəmləndirici, sağaldıcı və təmizləyici xüsusiyyətləri kəpək, qaşınma, dərinin qorunuğu, qıcıqlanma və qızırlılıq kimi problemlərin həllində köməkçi olur. Gelenəcək yağından olan maskalar saçların uzanmasını təsdiqləşdirir və yatmış soğan axarı ilə edərək nazik saçları xilas edir. Unutmayın, gelenəcək yağlı maska kimi istifadə etdikdən əvvəl istisna içərisində 15 dəqiqə seçməniz məsləhət görülür. Bu halda onun xeyli komponentləri səiasətinə daha yaxşı təsir göstərəcək. Belə hallarda da nə gerçək yağ haqqında olan faydaları bu qədər. Videomuzu bəyəndisiniz, bəyəndin, butonuna basmaq